Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ötən gün Yevlax rayon Qaraoğlan kəndində baş vermiş yol nəqliyyat hadisəsi ilə bağlı bəzi təfərrüatlar məlum olub. İqtisadiyyat azın əldə etdiyi məlumata görə hadisə zamanı həyatını itirən 1996 cil təvəllüdlü Elnur Şubayoğlu Abdullayev özünün toy mərasimi üçün gedirmiş. Məlumata görə o, Şəki rayon Böyük Dəhnə kənd sakini olub. Ey Abdullayevin fevralın 24-də qız toyu olacaqmış. Bədbəxt hadisə də o, Bakıdan Şəkiyə gedən zaman baş verib. Xatırladaq ki, yol qəzası Ey Abdullayevin idarə etdiyi Opel markalı avtomobillə Mercedes markalı yük avtomobilin toqquşması nəticəsində baş verib.